Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. 10 iyun tarixindən Azərbaycanda ibadət müəssisələrinin fəaliyyətinə icazə veriləcək. Biri az xəbər verir ki, bu barədə operativ qərargah məlumat yayıb. Prezidentin köməkçisi Şahmar Mövsümov bildirib ki, bu tipli müəssisələr müvafiq məhdudlaşmalar nəzərə alınmaqla açılacaq. Maska, məsafə və sayə hədlərində məhdudiyyətlər olmaqla fəaliyyətləri bərpa edilir.